Arayikin şok yazışması, bu şəhəri məhv eləyək. Qarabağ terrorçularının rəhbəri Arayik Harutunyan və erməni generalı Samvel Babayanın Şuşanı tamamilə məhv etməyi planlaşdırdıqları məxfi yazışmalar üzə çıxıb. Axaraz xəbər verir ki, bu barədə erməni YouTube kanalı məlumat yayıb. İki terrorçunun danışıqlarından belə görünür ki, General Babayan Şuşaya raket zərbələri indirərək məhv etməyi vacib sayıb. Təsəvvür eləyin, onlar bütün dünyaya Xristiyan kilsəsinə raket mərmisinin düşməsindən danışır. Lazım gələndəsə, özləri bu qədim Azərbaycan şəhərinin bütün infrastrukturunu məhv etməyə hazır olduqlarını nümayiş etdirir. Yeri gəlmişkən, kilsəyə raket zərbələrinin də erməni tərəfindən endirildiyi sübuta yetirilib. Həmən o gizli yazışmanı sizə təqdim edirik. Babayan, gəlin döyüş tapşırığını hesablayaq. 30 simerç atışı ilə Şuşanı yerlə yeksan eləyərik. Orada hamını öldürürük. Hər şeyi məhv eləyirik. Şəhəri geri götürürük. Harutunyan, bundan sonra bəs nə olacaq? Müqavimətin gələcək perspektivləri çox kədərlidir. Ordunun və mülki əhalinin vəziyyəti müharibə aparmağa imkan vermir. Dağıtdıq Şuşanı, götürdük geri. Sonra bəs? Babayan, bugün bizim bütün ordumuzun 2 qıradı və mərmisi olmayan 10 haubitsamız var. Qalan hər şey məhv edilib.